Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Şamaxının Meysəri kəndində təşkil olunan mediatur çərçivəsində İtervitis Qafqaz şərab marşrutunun təqdimatı keçirilib. Azərbaycanda şərab turizmi və şərab marşrutları mövzusunda keçirilən təqdimatda İtervitis Qafqaz layihəsi və onun məqsədləri barədə məlumat verilib. Bildirilib ki, Qafqaz ölkələrini birləşdirən ilk yenilikçi transmilli marşrut bu ölkələrdəki şərab bölgələrini, şərab zavodlarını, ev şərablarını və şərabla əlaqədar arxeoloji qazıntıları tanıtmaq üçün birləşdiriləcək. Həmçinin Azərbaycanın şərabçılıq sənayesi, eləcə də ölkəmizdə istehsal olunan şərabların ixrac olunduğu ölkələr haqqında məlumatlar verilib. İştirakçılara şərabçılıq üzrə rus və ingilis dillərində fəaliyyət göstərən ilk onlayn portal azerbaycanwine.az haqqında da məlumat verilib. Portalda Azərbaycanın şərab ənənələri, ən yaxşı şərab təcrübələri və digər mühüm informasiyaların yerləşdirildiyi bildirilib. Təqdimat zamanı kütləvi informasiya vasitələri nümayəndələrinin maraq doğuran sualları cavablandırılıb. Daha sonra Kiev nümayəndələri üzüm və şərab istehsalının mərhələləri ilə yaxından tanış olublar. Bu layihə əsasində Qafqazın bütün şərab potensialı olan əraziləri Avropa və digər maraqlı turistlər gəlib görə biləcəklər. Bu istiqamətdə artıq proses başlayıb və biz digər ölkələrlə, qonşu ölkələrindən prosesə başlamışıq, öz hissəmizi təhvil vermişik və digər ölkələrin öz hissəsini təhvil verib artıq ortaq marşrutun reklam və digər işlərini başlamaq fikrindəyik. Bu marşrut sayəsində ümumi təqribi 7-10 gün ərzində 3 əsas ölkənin, adı çəkilən ölkələrin şərab ərazilərini gəzmək nəzərdə tutulur. Bu istiqamətdə əsasən fikirləşirik ki, Rusiyadan başlayıb, Azərbaycandan keçib, Gürcüstan ərazisinə daxil olmaq ilk plandır.